Biraz pasos ver, pasos. Zanlı satış. Azad demir, azad demir. Salam mələküm. Ağ qubanlardır, ördəklər satılır. Tam 3 aylıqları tamam olmayıb, 6-7 gün qalıb. Birinin qiyməti 11-12 manat. Köm alana aşağı veriləcək. 20 ədəddir. Hal-hazırda da kəsib yeyilir. Özüm də kəsib yemişəm. Çox keyfiyyətli əti var. Həqiqətən. Yəni 6 aylığından sonra çox əti çıxır, dəhşət əti çıxır. Salam əziz hörmətli izləyicilər. Əmrətəsən? Sağ ol. Məştağa bazarında inşallah. Bir də çəkib göstərəcək. Allah hamını bulsun. Nə var, əmrətəsən? Salam əziz hörmətli izləyicilər. Məştağa bazarında. Bazarın girişidir. Həmi xeyirli olsun. Bu öldə təmiz isə çıxır, bazar olsun. Əlaqə nömrəm var, yazım oraya, bir istəyən olur. Neçə? 070. 070, hə? 270. 277. 67. Bunların səsi qoxdur. 62-22. Hə. Çox götürən aşağı yer var. Hə, maşallah yetə də, özdə. Hə, almışdı, ya bu, sonra, bu, 12-13 Allah bazar versin. 0.70, bir tane de yazın. 277. 62. 62. Harada sen mi bunlar? Yasamal kanlı. Yasamal he, kanlı göl. Eskerlik orada olmuş. O kadar orada paligora gelmiş he. Allah pazar versin. Meşitağa heyvan pazarıdır. Pazar keşke düzeldi. Allah sana sağ olasın pazarın yersin. Güzel düzeldi. Güzel düzeldi pazar. Hadi ne var ne yok? Görüşmek. Geldim şu anda. Sen gelmen doğru yüzü doğru. Geldim şu anda. Geldim. Geldim. Sağ ol ayam. Neten sen? Ne var ne yok? Sağ ol. Natik emzi iş görsün. Sağ ol. Dəhşət istəyir ha. Məştağa bazarında. Allah bazar versin. Hə, hə, baş üstə. Deyirsən, çəkmirəm, çəkmirəm. Yox, çəkmirəm, çəkmirəm. Nə var, nə yox, pazar olsun. Sağ ol, necəsən? Söndürməm sən Wi-Fi-ni? Yox, işləyir, deyə oradadır. Hə, hə. Kropkasa burası yandırmaq lazımdır, hə? Pazar olsun, neçə versən həmin bunu? 650 manat. 650, maşallah, Allah xeyir versin. Nəmrə dediyim, buyurun. Ne yazın? Neçə yaşı var bunun, yoxsa? Yox, yoxdur yaşı. Hələ yaşdaşmıyız da. 8 aylıqdır. 8 aylıq, hə. De görüm, qardaş. 055. 055. 494. 494. 5391. 5391. Ümumi var haradır? Bilgə. Bilgə, pazar olsun, qardaş. Hacı oğlun, nə var, ne? Sağ ol, yaxşı ol. Əmmiyyət, biraz işlərim var, ona gör. Yer, neçə, bu neçə yerdir, qardaş? Ay, o mənim ürəyimdir. Hə, yeri bazar olsun. Köyünə qadr qalıb, ha, bax, yer eləmə atın. 300-ə? 300-ə deyil. Allah bazar versin, qəyə. Alma. Həmi xeyirli olsun ayam. Bu erkək neçədir qadan alın? 180 manat. Həmi bizim erkəkdir. Allah pazar versin həmi. Gözümü görək. Görsən bizə. Atarsan. Sağ ol. Gəl, çəkin. Hə. Hə? Pazar olun, nə var, nə yox? Ha, bu eşyə satan bu da öldü o səfə. Neyinədin o eşyə?
Salam, nətəsiz? Allah bazı. Keçəndə mən bacım. Koç, Allah xeyrini versin. Həyin çəkəsin. Nətəsən? Vəziyyət nətəsən? 350 manat. Allah bazar versin. El özü deyir, çəkdi. Nətəsən? Nə var nə? Allah xeyrini versin. Bir dənə koç çəkim də. Olar. Bir dənə koç çəkim. Olar. Aşağı yeri var. Neçə versin? Sonu neçə edir qəqə? 330 manat. 330 manat. Bir nömrə də deyərsən, yazın bana. 155. Hə, ağa nə var nə? Hə, ay maşallah. 150. Bol karaman da bu. Allah bazar versin. Bir nömrə 50 deyə, nömrən yaxşı düşmədi. 155. Hə. 750. 0640. Ay maşallah. Allah bazar versin. Hə, Əli qardaşımızın heyvanları. Ay Əli, nə var nə yox? Ay, dəsən doğu və bu. Bax, qəşəng. Balası nə dişidir balası? Dişi balı ilə. Əli, neçə versən bunu? Bunu çıxdı arada. Hə? 200-dür. Hərəsinin altı nədir? 320, hə. YouTube-dan zəncirləyəmək 300 manat. 300 manat, hə. Nömrə də deyə yazım, Əli. 055, 326, 73, 13. Allah bazarı versin, kişi bala. Ay, ağa, xoş gördük. Hə, sağ ol, sağ ol. Ay, ağa, xoş gördük. Ölməyəsən səni. Keçmirsən balaca buynuzlar, nə var, nə yox? Xırda buynuzlara. Alverdəyək. Hə, alverdəyək. İnəkdən keçib buna, baş oğlu. Bu neçə edirək? Endirimdə. Hə. 100 manat. Hə, 100 manat. Yanından danışın. 100 manat verən olsan, verən. Allah bazarı. Sağılır bu? Günə 400. Günə 400. Hə, bazar olsun. Allah bazar olsun. Hə, niyədə danışmadın onu? Açmadım. Hə, yalan deyir. Hə, kim istəsə, ağada belə heyvanlar var. Hə, var. Keçi, bumbalalar. Yaxşı danası da var ağanın. Bazar olsun. Ay, rəqim, mübarəkdir. Sağ ol, sağ ol, sağ ol. Biraz, biraz pasos ver, pasos. Sağ ol, sağ ol, sağ ol. Həmi, bazar olsun. Ne dedə? Nuş olsun, dəyəsən çörək yiyirsən. Nuş olsun, vəziyyə nə tərdir? Dəyəsən, dəyəsən, bunlar doğubdur qoyunlar. Hə, qoyunlar, bilirim ben. Hə, maşallah, Allah xeyir versin, həmi. Evet. Bu balaları neçə versən, bu kuzuları? 115 manat. Kuzuları neçədir? 115. 115, hə, maşallah. Allah xeyir versin, həmi, yaşıllaşdı mı sənə buraların? Həmi yaşıllaşdırmada işləyir. Həmi bazar olsun, bir nömrə deyib quzu istəyən olur da, bir yazım ora. 055. 055, hə. 478. 478. 500. 500, hə, 500-ə qaldıdır. 500, 52, 59. 578, 52, 59. Kimə quzu lazım olsa, elə qoyunlar bir üzdən doğrayır. Klapan açılıb, maşallah. Allah xeyir versin, həmi. Tamam. Hə, maşallah olsun, qardaşımızın belə. Beylə qan quzular, beylə qan gəlir. Beylə qan quzular da maşallah, hə, imişdi. Hə, təzə düşüblər vaqondan. Hə, təzə, yox, tırdan şeydən də, ateqodan təzə düşüblər. Hə, Allah xeyir versin. Neçə nədəmi bunlar? 200 manatdan. Ay, maşallah, indirim. Bazar günü kampaniyası başladı. Bax, quzular anabala ana var orada, anabala. Hə. Görürsən, qırmızı quzu ilə yanında, anabala. Maşallah, hə, bala, üç, üç super bala. 3 sumada, 300. Tək quzular var, bax, belənsik. Allah xeyir versin. 120-yə, 130-a, qarada 150-yə demişəm. Superdirlər, maşallah. Bax, bunlar da sənindir? Yox, onlar kişidir. Hə, Allah xeyir versin. Bir nömrə də deyəmi? 055. 055, hə. 287, 74, 64. 74, 64. Hamıya məşhur olan nömrəmiz də bu. Bazar olsun, qardaş. Sağ ol. Ana balalı, sizlik orada, qırmızı balası ilə. Hə, maşallah, superdir, görürəm. Aşağı yer olacaq, zəng eləyəm. Hə, kim zəng eləsə, indirim olacaq. Yenə bu quzunun çəli evdə qalıb. Nədir, nədir o, nə olub onun? Yox. Maşına düşəndə. Yox, şey qapı şeyin arasında qalıb. Hə. Bazar olsun. Gəlləm, gəlləm. Yerli bazar olsun. Çox sağ ol. Bu görürəm, baxıram bir şey görsən biri. Sağ ol. Vay, yaxşı rus keçisi. Ay, maşallah. Hə, 200 balı ilə. Hə. Yaxşı, qanımız alpin, qət balı ilə. Ay, maşallah. Hə, bu bizim yerli alpindir desən. Hə. Yerli alpinlərdir. Allah bazar versin. Neçə ilədir bunlar? 350 manatdır. 350 manat, hə. Allah sağ can sağlığı versin yerli. Zəhmətkeş qardaşımızdır. Qəşəng çəpişlər. Buğlamalıq çəpişlər var burada. Hə, devada çəpişlər. Hə, içinə lavlorus, göydən göyərtdən töksən maşallah, dadından doymaq olmur. Allah xeyir versin qardaş. Bir nömrə də yazın birək. 077. Hə. 306. 077, 306, hə. 17, 19. Ünvanda Zabrat 2. 17, 19, hə. Allah bazar versin. Zabrat 2. Kim istəsə əlaqə saxlasın. Təşəkkür edirəm. Allah, Allah sağ can sağlığı versin qardaş. Çox sağ ol. Elə mehriban insansın. Təşəkkür edirəm. Sağ ol, bazar olsun. Çox sağ ol. Gəlirsən. Ay, əmi, bazar olsun. Sağ olun.
Nətəsən canın başın? Yer Füzuli balası, de Füzuli balası. Sağ ol. Amma hansıdır satdıq bunlar? Yo, bu nədir? Ana baladır bu. Hə, ana baladır, bir balada qarını da var onda desən. Həm də boğazdır hə. Erkək pişirib tutub ya bunu. Allah xeyir versin. Ana bala neçədir? 200. Bu. Hə. Valla maşallah böyük balası var elə. Hə, qarında da bir balası. 3 lira. Elə bil 3'dür. 200 deyir ana bala. Bu hələf neçədir? 250. 250. Nə gözəldir həm maşallah. Gözəl. Və bunlar? Hə. Bir nömrə də yazım əmi. 70. Hə, 07. Nə var nə? 0328. Allah bazar versin əmi. Ünvan da Bakı. Sağ ol, çox sağ ol. Bu qismət eləsin gələ. Hə, inşallah, inşallah əmi. İnşallah toyda görüşərik. Sağ ol. Aga tərəzi də satdıqdır. Qardaşımızın quzusudur. Qoylar da yoxdur. Nə işə gec başlayır? Hə? Nə var nə yox? Vəziyyət. Qoy az qalıb, bir ay qalıb başlayır. Mən öz fikrimə gəlirəm. Oradan. Hə, o boyda axtardım, bütün şeylərinə baxdım. Hə, niyə paylaşma, problem. Hə, qardaşımızın quzuları. Beyləqan da bunlar. Həmin neçə ilə quzun? 270-dir. 270 eləyir, hə. 14 kürətdən. 14 kürət. Hə, Allah bazar versin. Həmin nömrə də deyir. 055-764-0168. 0168, hə. Çobanlar da Şəmidir. Hə, adı Şəmidir. Savxoz Raman, hə, ünvan. Hə. Bu neçə dana balamız yerdir? 190 ha? 230 ay maşallah. İkisi də sanindir hə. Allah bazar. Ana baladı bula görsə başladılar. Ana bala. Hə, ana bala. Bir nömrə də de yazım qardaş. 55. Hə. 181. Neçə? 781. 781. Hə. 1830. 1830. 0830 hə, bazar olsun qardaş. Allah bazar versin gəl. Neçəyə çıxırlar qiymətə? 1500-ə. Boğazdır. Hansıdır bu? Fərdəkidir boğaz. Allah xeyir versin. O birlər nədir bəs? Sənin yoxdur bunlar. Sənin də bunlar yoxsa? Hə, boğazdır. Bir nömrə də yazım orada. 55. 055 hə. 362. 362. 1474. 1474. Tamam, sağ ol. Tamam, sağ olsun. Şəmin heyvan döyüşür, Şəmin. Hə, özündür. Allah bazar versin. Allah bazar versin. Neçə versən bana bala, nə mi? 3000. Hə? 3000 deyir baz oğlu. Neçə qarın doğa bilmirsən? Hə, bilmir. Allah öz heyvanını deyir yəqin. Allah bazar versin. Hələ qı nömrəm var, yazım ora. Hə? Hə, ya, qardaşın nömrəsi deyil. Bazar olsun, baz oğlu. Nə var, nə yox? Nətəsən, vəziyyət, canın baş. Sağ ol, nətəsən, qeyd. Qaqa, Allah bazar versin, əyyət düşmürsən. Allah xeyir versin. Neçədən arabalamız yerdir? 10 litr sütləri, üçüncü qarındır. Hə, 10 litr, üçüncü qarın. Hə. Bəhərin də alır. Hə, erkəyini də götürür. Hə, erkəyini də götürür. Sortdan vurmuşsan, yoxsa öbürsündən? Yox, öz rəyin balası. Hə, Allah xeyir versin. Neçə deyəsən, əmi? 2 Ana bala 2000. Hə, münasib qiymətə versin. Allah bazar versin. Bir nömrə də de yazım. Bunların ünvanı haradır? Hardan gətirsən? Burada Bakıda, Məhəmməd. Bakıda, Məhəmməd. Hə, qonşuyuq da lan. Bir nömrə də yazım onda yer. 055, hə. Klapan açdı bu da. 939. 055 939 5099. 5099. Allah bazar versin qardaş. Xeyir olsun. Sağ ol, xeyirin görəsən. Baş üstə mi? Əmi, Allah xeyir versin. Sağ ol, Allah kömək. Onlar nə sortu gedir əmi? Kazakski Belqalov. Kazakski Belqalov. Allah bazar versin. Əmi, bunlar balacalar neçə ilə çıxır? Diri çəkinə versin, yoxsa nə deyir? Diri çəkinə. Diri çəksin neçəyə? Diri çəksin 7 manat 50 qəpik. 7 manat 50 qəpik. Əmi, dişi erkək fərqi var, yoxsa eyni qiymət hamısı? Erkək hamısı. Hamısı erkək, hə. Allah xeyir versin əmi, bazar olsun. Bunlar əmi, ünvan Bakıdadır yəqin. Bakıdadır. Allah xeyirinizi versin. Bir əlaqə nömrəsi də deyəm, yazım ora. 050 050 224 1193 1193. Allah bazar versin əmi. Allah sənin ürəyinə görə versin, gözəl insansan. Hə, inşallah bu gün paylaşarıq. Hə,
Hə, yer bazar olsun. Hara qədər sərindir? Hamısı başa qədər. Ay maşallah. Xeyirli olsun. O da fəhlən, Laçın. Hə, Allah can sağlığı versin. Allah xeyir versin. Dədir. Yeri neçə ilə çıxır bunlar? 12.50 ətdi, 12.50. 12.50 ət verirsən, sərsən neçə verir, 15. Allah xeyir versin qardaş. Neçə ilədir bu ana bala? Neçə? 2400 deyirəm. 2400. Həmin neçənci qarındır bu? İkinci qarın. Birinci? İkinci qarın. İkinci qarın, hə. 2400-ə ikinci qarın. Süd verməyə zəif olar biraz deyəsən. Ancaq balıya verir, hə? Ancaq balasına verir. Həmin nömrə var yazım orada, istəyən çox olur. Əlaqə nömrəsi. 050-344-67-78. Kim istəsə əlaqə saxlasın. Ünvan Bakırda yəqin. Hansı tərəf? Məhəmmədə. Məhəmmədə. Maşallah, Məhəmmədə heyvan saxlayan çoxdur. Bazar olsun həmin. Sağ olun. Can bazarda. Sən ağırda əldə qazanırsın. Bir dənə belə. Amma sağmağa keçəsə düşür rahatdır. Bu Şəminin heyvanıdır, Şəmi qardaşımızın. Maşallah, yelinəsə də bax. Şeydir, nömrə də bir dənə. 055-415-76-dur. Neçə litr verir Şəmi bu? 8-9 litr verir. Maşallah, sağ ol, özü də çox rahat heyvanda. Kim alsa ucuzma. 055-415-76-14. Qiyməti? 1300 manatı deyir. Aşağı yeri də var. Sağıb gətir, va bazara. Çox belə halal adamdır. Sağıb gətirib ki, eləsi var 5-1 həftə sağmır inəyi. Yeri bazar olsun. Həmin neçə iləndir bu? 600-ə. 600-ə, nə var? 600-ə. Erkək. Erkək düzdə. Neçə aylıq dur həmin? 2 aylıq. Bir nömrə də yazım oraya, bir dənə istəyən olur. Nömrə, biz deyək, bu sırada olur. Hə, birinci sıra, deyir, hələ, bazar buradadır. Hacı oğlu, yorulmuyorsan. Oyunu yaman minirdin, ha. Onu deyir. Deyir, deyir, deyir. Zarafat edir, kanka zarafat edir, qoy deyirsin, qoy sözünü deyirsin, sən onu deyim ona. Bax, Şəli. Bacı oğlu da gəl. Bax, Şəli, qoyunu yaman minib düşürdünüz, ha. Ay, təzə çıxıb bu da, hə. Ay, bacı oğlu, ay, o bana ədim verir mi? Ay, belə bax, hə. Tima budur. Qabuşu fermasına yətirib, bunlar təqdim. Ay, qabuşu təqdim edir, bacı oğlu, təzə çıxmışam evirə. İnciyir, yox hətlə. Qoy gəlmə, bunun adı nədir, bunun adı nədir? Deyir, təzə çıxmışam ifrə. Bunu neçə verirsən, əmi? 9.5. 9.5. Ay, maşallah. Yavaşı vurar səni. Özə, zınqrovlu zadlı deyir. Yavaş qoy, vurar. Ay, güloqlan. Güloqlan, tut. Hə, bilə, mən ona görə qonşumdur mənim. Ha, qonşu, hara belə? Hara? Hə, hə. Ucuz gəlir, azad təbii. Nə var, nə yox, vəziyyə? Azad güzəldir. Ay, maşallah, ay, maşallah, hə. Nə təzə? Hə, hə, iç atdı belə mən. Hə, qoy geri. Aga onu gət bəri, aga aga. Aga onu gət bəri. Hə, tərəziyə qoyur. Görülməyəsə, qardaş, bazar olsun. Ay, Raqib, nə var nə yox? Bunlardan maa qalan sən olasın səni. Allah ki, maa qalan sən olasın. Nə var nə yox? Sən o mənə Yunus qardaşımı çək qəşəb papilyar alverçi oldu. Hansıdır? Yunus hələ fikirdən, yox? Fikirdən, fikirdən mi? Hə, bazar olsun. Yunusu dəl olub qanı qaralı. Ay, Raqib, bunlar neçədir bu? Bunlar Anadolu 280-də, 250-yə. Maşallah, bu dezertələri yenə yığmışsan da. Yox, dezertlər, bunlar neyinə varlar? Bunlar katanlar kəndindir. Hə, laf yaxşı. Neçə ilə çıxır bu anabalalar? Anabala demək, 280-də, 280-də, hə. 125 var.
Kim istəsə 2 dənə də sistem köçürsən, bunlar orada dirbaş. Əlavə dirbaşlıq, boz kimi oyunlar. Hə, Allah bazar versin. Yunus qardaşımız da çək. Yunus. Yunus yazı hələ fikirdədir. Salam ver kişiyə bir, təslim ol. Nə var, nə yox, nə tərsən qardaş. Allah bazar versin. Bunu azad da ver. Hə. Dəhşət populyar bir alverçi eləyəcək. Hə, maşallah, hələ bu fikirdədir, hələ bazarı tuta bilməyib. Harda? Dəli olur, qanı qara. Hə, alver heyrətdə qardaş, biri ölür, biri qalır, belədir də. Ölməsə belə sinir olar. Yavaş yavaş, hə. Allah pazarınızı versin. Bir əlaqəsin nömrəsi verin. Bu nömrə yaz yanda 077. Kimə qoyun lazım oldu? 599 84 38. Hə, maşallah. Allah xeyrinizi versin qardaş. Sağ olun. Şərikdilər. Şərik. Hə, Allah ruzunuzu versin. Gözəl kişi. Hə, görürəm. Çox gözəl qardaşdır. Onu salmısan Kurçokorun mayasından basıb yiyirsən. Hə, mayasını basıb yiyirəm. O zaman maya qalmıyor. Allah işi zaman deyirəsin. Qardaş, nə lazım idi? Sağ ol, sağ ol. Muzuda... Bir reklam elə, Raqib. Satdıqdır bu. Allah xeyrini versin. Neçə ilədir qiyməti? Hə, 1000 manata deyə qədər. Erkək də bu. Nömrəsi də görüm var. Dişi də erkək bu. Hə, erkək. Bazar olsun. Neçə gedir qardaş bu? 40 gedir. Yaşı var da. Neçə yaşı var? 5. 5 5-indədir, hə. Gələm gəl. Qardaş, mən qapını açdım başqa. Həm gözün üstə. Ha, bunun qapısı da əsas var. Asfin deyil bu. Hə? Bu mən. Atır. Aga. Bu nömrə də yazın, maşın gəldi. 071 070 hə? 311 7719 77-19 hə? Ünvan Bakıdadır da bu? Bəli, bəli. Allah bazar versin. Qardaşımızın bir dənə də atı belədi. Yeri bazar olsun. Qaqaş dedi, bunda çək. Bu neçə ilədir qiyməti, neçə gedir? Hə? 1000 manat. Eyni də, eyni bir yerdəsiz də qardaşın. Hə, eyni nömrədir qardaşın nömrəsi. Bu neçə yaşı var qardaş? Noyabrın 17-si 7 yaşdan olur. Hə, 7 yaş. Pazar olsun qardaş. Bir nömrə var, yazım ora. 055. Hə. 792 55 olsun. 55 olsun. Bir dənə elə belə sürgü bir dənə düşün bir qadın. Orada. Ay, sür gəlin. Salam, nətəsən? Salam, ver. Bacı oğlunun qoyunlarıdır. Neçə ilə dəmi? 170. Hə, biri 170 ilə. Ana qoyunlar da bunlar. Hə, belə ana qoyunlardı, 170 ilə. Dişləri var bunlar, yoxsa? Var, var. Hə, dişləri də ağzında. Allah bazar versin. Bir nömrə də yazım ora. 050. 050. 761. 761. 51, 61. 51, 61. Ünvan haradır? Avşan qayanı aşağı gizlə. Aşağı gizlə, hə. Allah bazar versin, yadır. Xeyir olsun, can sağlayın. Çək, çək, çək. Həminin quzularıdır belə. Ayam, Allah xeyir versin. Maşallah, gözəl quzulardır. Qayqan ətəsən, nə var, nə yox? Həmə, bunların qiymətləri neçə iləndir? Bunlar 230 manatına. 230 manatına, əmlik quzulardamız. Həmə, bir nömrə də yazın bura, kim istəsə əlaqə saxlasın. 055 055 862 74 97 862 74 92 kimə belə əmlik quzu lazım oldu? Əminin əlaqə nömrəsi. Şimdi tənha qoymuşsan orada. Bazar olsun ayağa. Sənin də bunlar. Bunlar neçə ilə versən dirsək? 9-a var. Hə. Məsələn 9. 9 manatdan dirsək ilə. Super cins quzular. Dağlardan tutmuş. Bunları dağlardan yığıb gətirib bacı oğlu. Allah bazar versin. Beyləqandır bunlar. Hə, maşallah. Elə özün də cinssən. Bura bax. Bir əlaqə nömrəsi deyirik. 050. 050. 84.
384 90 81 90 81 83 90 81 qala cinsidir təmiz. Hə, maşallah, qala cinsi. Maşına çatdı. Allah bazar versin. Sağ ol. Elə öz də qala cinsidir bunun. Həllə. Ətəsi nə var nə yox? Sağ ol, ağa ürəkdir də. Allah bazar versin ağa. Əmi xeyir olsun. Bu neçədir? Satdıqdır. 6 dəfə. Almısan, Allah xeyir versin. Neçə ilə götürən mi? 60. Hə, Allah bazar. Satmırsan da? Yox, yox. Bu deyim. Hə, bu asılı budur. Hə, jim, maşallah. O birdən 3-cü qarımdır. Dubarə, həm də 30-da alıb. Bunun anasansıdır. Deyil, deyil, üzvər baxan. 30-da alıb. Qasım, bu erkə neçədir? Bu qızğın. 6. Hayır, o dişi boğazda, onu boğazdan sata bilirsin. Satışı ne değil mi? Hansa kadar? Var mı? 5 dolar mı? Satışı. 45 dolar mı? Sonu değil. Kime? İkisi bin 50 mi? Kime böyle koç lazım olsa 055, 431, 55, 55. Kızgın yer şeydi, maşallah. 055, 431, 55, 55. Kisat oluyor, onu kaydı bak. 055, 431, 55, 55. Əmi, nəsə problemi çıxdı, qaytardın yoxsa? Yox, aldım maşını. Hə, əmi bir-bir alıb aparır. Gel, Allah xeyir versin. Neçə ilə çıxıb ana balalarımız, təklər? Bala yox, tək. Hə, bu erkəklərimiz neçədir, deyim, yekər, maşallah. Maşallah, erkək də yetişir. Dişidir, oradan ay, maşallah. Neçə ilə bu dişimiz? O 700. 700, hə. Bir qarın doğmayıb. Bir qarın doğmayıb hələ, hələ. Birinci qarın doğmayıb. Birinci qarın, Allah bazar versin qədər. Hər qiymətə var heyvanla. Cürbəcür də. 450-dən. Dişi oyununa alıram. Hamısı dişidir də bunların. Bir dənə erkək qoç. Bir dənə qoç var. O da qoç elə. 800. 800, hə. Allah xeyir versin qədər. Bir nömrə də yazın, kim istəsə müxtəlifdə qiymətlər. 055. 210. 210. 210, 65, 26. 210, 65, 26. Hə, ünvan Kürdəxanıdır elə. Məşdaq, hə. Allah bazar versin. Maşallah, qardaşım belə heyvanlardır. Qala qoyunlar. Erkək, dişi, hamısı var. Qiymətlər də müxtəlifdir. Bir dənə nömrə də yazmıdır ora. 050 442 042 02 10. Bu yekərkə neçədədir bu qoç? 1100 manat. 1100 manat. Allah bazar etsin. Kim istəsə qiymətlər müxtəlifdir qardaş. Əlaqə nömrəsi var. 1100 manata deyir o yekən. Bunlar hamısı qədər. Uzaqda gəlir. Əmin, ətəsən, əmin, bu neçədir bu qoyunumuz? Maşallah. Hə? 600-ə? Maşallah. Metr yarımda uzunluğu var, bunun? Hə, maşallah, 600-ə deyir. Əmin, bunun balası var, yoxsa təkdir? Balası böyürdə, o böyürdə. Hə, da yekə balası var, hə? Balası içərdir, balalı içərdir. Hə. Ana, 600-ə deyir. Maşallah, yoncadan da düşmüşsünüz orada. Yoxdur. Hə, burada da var anabaralar. Amma bu quzular neçədir? Maşallah, şabalıqlar necə versin? Bunlar. Bunlar həm 200-ə, 220-ə. 200-ə, 220-ə. Allah bazar versin həm. Bunu aldığında olacaq. Bunu? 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 Həm bir nömrə də yazdım. Başa bunu apar da, bu gün bir də nə apar mısan? Hansı nə? Bir daha bunu. Qırmızı nə alasan? Bir daha bunu apar, bunu apar. Bir neçə nə alasan onu de. Hə? Nə alasan onu de. Buna 200 olsun. Buna da 200 var. Gör 200 mata yarayır, verin bunu apar. Hə? Gözə gəl. Həm bir nömrə də yazım. Qəşəy onu sən də sat keçsini. 070. 070. 500. 500. 68, 68.
68-63, hə. Allah bazar versin. Burada da yonca ekib əmi. Ha, bu da yonca, Yoncanın sahibi, əmi də yoncan, əmi də yoncanı çalıb. Hə, yoncadan çalıb tökürlər heyvana. Allah Qardaşım belə bir dənə heyvanı var, 200 bala. 650-yə neçə qarın doğur, bilmirsən bu? 3 qarın doğur. Dişi zadı var da mı? Dişi zadı kalkına da yerində, maşallah. Belə böyük 2 dənə qustu var. Ay dayı, buna niyə baxmırsan bu heyvana? Bazı oğlu ucuz verir, deyir. 650-yə deyir. Ha? Yer bir nömrə də yazım. 051, hə? 587. 587? 76-41. 76-41. Gör nə deyirəm? Balalar dişi deyir, çək bunu. Bir erkək, bir dişi. Ancaq gültüsək yeyir. Hə, gültüsək gül iyi gəlir ona görə heyvanlardan. Hə, ancaq deyir gültüsək yeyir. Yeyir ancaq yoncadır, arpadır. Hə, maşallah. Elə quzu yoncu yoxşuyur. Pazar olsun. Nədir? Yox, tamam. Ha. Sən qoya bilirsən. Hə, yox, bəmə. Ho, nə var, nə yox, gözə deyirəm. Hə, təhəsən, canın başı, üzümü görə. Təhəsən, hamamdan çıxmışsan. Yox. Dəsmalı zadı karıxıb gəlib. Hə, bilirəm, zarafat edirlər. Sağ ol, salamatçılıq, yaxşı olasın. Sənin var mı da heyvanın? Uşağın da əsahib. Hə, əsahib qardaşımızın heyvanları. Əmi, onu qoq fırlansın biz. Əmi, neçə iləndir bu? Allah xeyir versin. Aram 1200. 1200, hə? Sən ömrəni gəl. Hə, yazacam. Əmi, neçə yaş var bunun? 2 yaşı var. 2 yaşın içindədir. Maşallah olsun. Allah xeyir versin, əmi. O dana da sizindir. Hə, əmi, bir nömrə də yazım. 050. 050, hə? 464. 464. 75-49. 75-49. Kim istəsə, əmi, ünvan haradır? Məştağa. Məştağa, hə. Bir dənə fırlansın görəm. Əmi, gəlləm. Bir dənə fırlayın. Maşallah. Kim istəsə? Mən özüm qoyacam. Əmi, neçə dedim bunu? 1200-ə, hə. Kim istəsə biraz münasib yeri var da. Hə, hə. Allah xeyir versin, əmin. Maşallah, xeyirli olsun. Yeri bu neçədir bu hələbimiz? 450-yə. 450-yə. Erkəkdir. Hə, erkək hələbdir, 450-yə. Neçə yaş var, əmi? 1 yaş. 1 yaşın içində. Bir nömrə də yazım. 050. 050. Hə. 070. Hə, 070, hə, nar nömrə. 792-90-96 792-90-96 Hə, bazar olsun. Bunun bu yüzünden olur, bakırın. Hə, bu da onun balasıdır. Xeyirli olsun. Hə, ay əmi, xeyirli olsun. Ay əmi, nə var, nə yox, ay əmi. Nətərsiz, bazar olsun. Əli qardaşımız da var. Əli nətər yiyirsə, dişim qurtarır, canı yamaz. Nətərdir vəziyyət, ay bir dədəmi? Şükür, sizinizdə çıxar. Sağ ol, Allah sağ can sağlığı versin. Darıxmışdı. Elə mən də darıxmışdım, keçən həftə gələnməmişəm. Hə, laf ya. Allah səni var eləsin. Əmi, var heyvanların? Hə, hamısı bizimdir. Ay, maşallah, hə, bir sürü heyvandır. Keçi kəsməkdir. Keçi kəsməkdir. 30 manat. Quzu neçə yadır çəpişimiz? Çalışır, çəpişlər 70 manat. 70 manat, 60 manat. Endirmə düşübü. Bəli, buna bax, əmliyə bax, əmliyə, əmliyə. Balıq kimidir, azad, buna bax. Hə. Nəsir yemə? Azad, buna bax. Baxın buna, maşallah köhdür ha. Ay, dədə. Tuxovqalıq deyə bu. Hə. Onu qoyasan tuxovqaya yiyəsin. Allah xeyir versin, əmi. Əmi, baxmamısan, dişi deyir, çəkdi o. Dişi deyir. Hə, dişi yoxdur, hə. Allah xeyir versin, əmi. 60 manat, hə? Bunu 80 manata verir. 80 da, hə. Balıqdır da, sağ ol. Əmi, bir nömrə də yazım. 077. 077. 341. 341. 8152. 8152. Saray. Saray, hə. Allah bazar versin, əmi. Sağ olun. Əmi gözəl insandır, qızıldır, qızıl. Bəli. Sağ ol, sağ ol, əmi. Allah sağ can sağlığı versin, əmi. Ürək sənə, sən ürək. Allah köməyin olsun. Əminin qızıl xasiyyəti var. Sağ ol, sağ ol. Bazar olsun, əmi. Sağ ol, çox sağ ol, razı. Əmi, Allah xeyirizi versin. Belə hələb keçilərimizdir. Neçədən bu çəpişlərimiz? 150-yə. Hə. 200-ə, o da. Bunlar 200-dür.
O 200'dür. Təmiz hərarətdə onlar. Hə, onlar təmiz. Özə şeydir, kabaşdır. Allah xeyir versin. Əmi, bir nömrə də de yazım, istəyən olur. 050 349 1656. Əmin var haradır? Yaşma. Yaşma, hə. Allah bazar versin əmi. Xeyirli olsun, can sağlığı ilə. Ay ürək, nə var nə yox? Sən, biz sən hardan tanıdım səni? Tanrını çevirəsin. Çomaqdan. Hələmi. Nə var nə yox? Nədəsən, vəziyyət? Onu sən deyəsin qaqa, sən düzəlişəsən. Yox. Olsun, mən dedim belə sənə deyəsən gücüm buna satır, mən deyəcəm ya belə, ya belə. Erkəkdir. Superdir, saxlamağa da qəşək, problemsiz, qapı eyvan. Allah xeyrinizi versin qardaş. Sağ ol. 330. 2007. Allah xeyrinizi versin əmi. Nətəsən, nə var nə yox? Maşallah, qazdan hündüşka, ördək yığmısan ora. Ay, nə var məmə? Hə, Allah qardaşı da canı sağ olsun. Maşallah. Suyu şirindir, maşallah. Nə qəşəng bunun papağı var. Ölməyəsən sən, nə tədə vəziyyətdir? Neçə ilə bu keçilərimiz? Keçilər çıxır da, 200-ə, maşallah, azaltmısan? 150-yə, 110-a. Hər qiymətə var. Hədən, hə. Vallahi edin də. 21 aparsın. Əmi, deyər 320 apar. Tavandan aşağı yeri yox. Allah xeyrini versin, hə. Hə, yox, tavandan aşağı alın. Allah xeyir versin. Əmi, bir nömrə deyir, maşallah, səndə qızmış qoşlar olur bunda, kim istəsə? 972-98-66 972-98-66 Allah sənin bazarını versin. Səndən belə. 3 xatı bağlısınlar. Motoru, karabqa, mostu, hamısı yerində. Karabqanın da yağını təzə töytür. Allah xeyirini versin, əmi. 65-ə 150-200 Allah xeyirini versin. Sağ ol, dedi, sağ ol, Allah Həmən ətəsən? Sağ ol, vəziyyətdə. Sağ ol, sənə ətəsən, canım baş. Ya bu geçeyi de alıyorum. Hayda. Sağ ol. Səni ölməyəsən. Canlı çatır. Azad demə, azad demə. Sağ ol, sən öləcəksən.